Uşaqlar, bu kitab çox maraqlı kitabdır. Nəyə görə deyim? Çünki bu kitabın rəssamı bizim balaca Sunaydır. Sunay, sən niyə dəvət edirəm? Sunay, gəl. Mədinə müəllimə, sən niyə dəvət edirəm? Bu kitabın ərsəyə gəlməsində Mədinə müəllimənin çox böyük rolu var. Deməli, bir gün Sunay mənə Mədinə müəllimənin vasitəsilə bir şəkil göndərdi. Dedi, baxın, necə gözəl çəkib. Beləliklə də Sunayın Rəy Dünyası kitabının dövrəsi qoyuldu. Çox şadam ki, bugün həmin kitabı artıq ərsəyə gəlib. İnanıram ki, bu kitab Mehriban xana böyük uğurlar gətirəcək və özünün balaca oxucu kütləsini tapacaq. Mehriban Nağıyevanın Sunayın Rəng Dünyası kitabıdır. Mən sizə Sunayın şeirini deyəcəyəm. Sunay adlı bir qız var, sehirli fırçası var. Qarşısında vərəqlər gözəl rəsimlər çəkər. Yağışlar yağdı şir-şir, çaya bax, necə daşır. Qarışqalar çıxdılar, gözəlliyə baxdılar. Nə qəşəng olub çəmən, nə gözəldir Yasəmən. Gözləri çin-çin, yuvada qalırdı səksəkəklə, yamanca qorxurdu tək idi deyə. Meşədə çətir gördüm, elə bir fətir gördüm, pıçıldayıb soruşdum, söylə bir adın nədir, başın da dairədir, sən nə gözəl çətirsən, burada nə gəzirsən, dedi, adım göbələk, tənbəl olma, gəl görək, yıx apar evinizə, mən qonaq gəlim sizə. Ən əziz, ən mühəssəsin, yenilməzdir. Yağı salar, süt bayrağı, üç sevgili bir gün.
günəşlər sığallayır, necə də parıldayır. Bax, buludlara çatır, sanki nəğmə söyləyir. Bu zəfər nəğməsidir, Xudayarın səsidir. Deyir, vətən yaxşıdır, oladımın səsidir. Deyir, haydi, irəli, bu bayraq enməyəcək. Ay ulduzun işığı heç zaman sönməyəcək. Yeah.